Yangın hadisəsi Masallı rayonunun Qəriblər kəndində Bayram Bəşirova məxsus 2 mərtəbəli fərdi yaşayış evində baş verib. Ev sahibinin yoldaşı Yasəmən Bəşirova qaz peçini yandırarkən anidən partlayış baş verib. Yasəmən Bəşirova əl və üz nahiyəsində yanıq xəsarət alıb. O təcili tibbi yardım avtomobili ilə Masallı rayon mərkəzi xəstəxanasına aparılıb. Yangın yerinə Fövqəladə Hallar Nazirliyinin Masallı yanğından mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb olunub. Yangın ram olunaraq digər əraziyə keçməsinin qarşısı alınıb. Qeyd edək ki, yangın evin ikinci mərtəbəsindən başlayıb. İlkin ehtimala görə yangın qaz sızmasından yaranıb. Faktla bağlı araşdırma aparılır. İlqar Mustafayev, Gizab Durrahmanlı, Dünya TV.